Salam əziz qardaşlar, bax gördüyünüz, bax bu heyvanlar satılır. Bugün oktyabr ayının 4-üdür. Hamısı belə, qaradolaq belə qansortudur. 500 irinbaş heyvan əziz qardaşlar. Bax, gördüyünüz kimi hamısı yetik yelin, hamşiyək. Bax, bunların hamısı birinci qarnadır əziz qardaşlar. Hamısı ilkinə doğur, toğluna doğur. İçində birinci, ikinci qarına xam işçəklərimiz hamısı yerin üstədir. Kim də almaq istəsə gəlib ala bilər. Bax, görürsünüz heyvanları. Hamısı dana kimi heyvanlardır. Kim almaq istəsə əlaqə nömrəmiz var, əlaqə saxlaya bilər. Birinci qarına, bax, belə. Bax, eləmə. Bax, görürsünüz. Ay, səriyyətli də yetikdir. Bax, sırf bir eləqan sortu da bax, birinci qarın. Bunları görsünüz. Birinci qarın. Bax, yetiyəl toğullar. Maşallah heyvanlardır, qardaşlar. Qoş boydadır. Bax, birinci qarnadır, bax, bunlar. Toğluna doğacaq. Hamısı, bax, birinci qarnadır, görsünüz. Kələ kimi heyvanlardır. İçində 20 dənə də qoçu var. Belə qan erkəklər var, 20 dənə. Bax, sürünü, bax, belə çəkirəm, baxın. Sürü də bax budur.